videoya keçməzdən Əbə kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Ermənistan-Azərbaycan münasibətlərinin normallaşması prioritetimizdir. Bunu Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov deyib. Bizi Cənubi Qafqaz dövlətləri respublikaları ilə ümumi tarix, mənəvi və mədəni yaxınlıq, xalqlar arasında möhkəm dostluq telləri bağlayır. Cənubi Qafqazla bilavasitə həmsərhəd olan Rusiya bu regionun sabitliyində və rifahında onun nəqliyyat, logistika, ticarət, investisiya, texnoloji imkanlarından qarşılıqlı faydalı istifadə və açıqlanmasında maraqlıdır. Diplomatiyamızın məqsədi də məhz budur, o qeyd edib. Lavrov bildirib ki, Rusiya regionda yığılmış münaqişə potensialının aradan qaldırılması üçün intensiv işləyir. Bu baxımdan prioritet vəzifələrdən biri Ermənistan-Azərbaycan münasibətlərinin normallaşdırılmasıdır. Əsası Rusiya, Azərbaycan və Ermənistan liderlərinin 9 noyabr 2020-ci il, 11 yanvar, 26 noyabr 2021-ci il və 31 oktyabr 2022-ci il tarixli bəyanatları təşkil edir. Əminik ki, prosesin uğuru tamamilə bu üç tərəfli qaydalara ciddi riayət olunmasından asılıdır. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.